imperiyanın himayəsində ərsəyə çatıb, dənizdən dənizə böyük Ermənistan xülyaları ilə Türk dünyasına düşmən kəsilən Ermənistanın Dağlıq Qarabağ iddiaları, 200 min soydaşımızın doğma yurdundan didərgin salınması tarix səhnəsində yeni bir qanlı tamaşanın ilk səhnələri. Dünya hələ də keçən əsrdən başlayaraq erməni quldur dəstələrinin əli ilə xalqımızın başına gətirilən müsibətlərdən xəbərsizdir. Dünya onları hələ ki çox əzabkeş, genosidə məruz qalmış erməni xalqı kimi tanıyır. Düz 35 il bundan əvvəl lentə alınmış bu kadrları həyəcansız və emosiyasız izləmək mümkün deyil. Bu kadrlarda müasir Azərbaycan tarixinin ən faciəli dövrü. Soydaşlarımızın Qərbi Azərbaycandan deportasiyası əks olunub. Əslində bu deportasiya düz 557 il əvvəl Qərbi Azərbaycan ərazilərinin ermənilər tərəfindən ələ keçirilməsi ilə başlanan gizli işğal siyasətinin son mərhələsi idi. Bugün Ermənistan Respublikasının yerləşdiyi ərazi, Qərbi Azərbaycan torpaqları hələ eramızdan əvvəl 4-2-ci əsrlərdə qədim türk tayfaları olan Sakların, Kimmerlərin, Skiflərin, Turukkilərin, Qarqarların, Qıpçaqların, Oğuzların və başqalarının məskunlaşdığı ərazilər olub. Tarixin müxtəlif dövrlərində burada mövcud olmuş Sacilər, Şəddadilər, Eldəgizlər, Qaraqoyunlu, Ağqoyunlu, Səfəvi və Osmanlı dövlətlərinin tərkibində olan bu torpaqlara ermənilərin ilk gəlişi 15-ci əsrin ortalarına təsadüf edir. Matenadaranda saxlanılan alqı-satqı sənədlərinə görə 1431-ci ildə Ağqoyunlu Yaqub Paşahın nümayəndəsi Əmir Rüstəm 7 kəndi, 3 kilsə, Əştərək, Batrinc, Noraqavit, Ağunatun, Kirəcli və Muğanlı kəndlərini Katolikos Qriqor Makuluya 530 min Təbriz dinarına satdıqdan sonra Qərbi Azərbaycan ərazisində ilk erməni yaşayış məskənləri yarandı. 1441-ci ildə Cahanşah Qaraqoyunlunun fərmanı ilə erməni katolikoslarının fəaliyyət mərkəzinin Kilikyanın Sis şəhərindən Azərbaycana, İrəvan yaxınlığındakı Üç Kilsəyə köçürülməsinə icazə verildi və qədim Qıpçaq Xristiyan məbədi olan Üç Kilsə erməni katolikosluğunun dini mərkəzinə çevrildi. 16-17-ci əsrlərdə uzun sürən Səfəvi-Osmanlı müharibələri zamanı indiki Ermənistan və ona bitişik ərazilərdə pərakəndə halda yaşayan ermənilər tarixi fürsətdən istifadə edərək öz dövlətlərini yaratmaq arzusuna düşdülər. Səfəvi hökmdarları Osmanlı ilə mübarizədə bir sıra Avropa ölkələrinin köməyinə arxalanmaq üçün xristiyan agentlərdən, erməni tacirləri və din xadimlərindən istifadə edirdilər. Şahlığın ərazisində olan erməni kilsələrinə xüsusi güzəştlər verilmişdi. Onlar vergiləri yerli hakimlərə deyil, birbaşa şah xəzinəsinə verirdilər. Erməni tacirləri varlandıqca erməni kilsələrinin var dövləti aşıb daşır, nəticədə onların dövlət yaratmaq iştahaları daha da güclənirdi. Bu işi həyata keçirmək üçün erməni kilsəsi Avropada və Rusiyada özünə himayədarlar axtarmağa başladı. Erməni kilsəsi mütəmadi olaraq Avropa ölkələrinə və Şimala, Çar Rusiyasına məktublar və elçilər göndərərək öz xidmətlərini təklif edirdilər. 1747-ci ildə Nadir Şahın öldürülməsindən sonra Azərbaycan ərazisində müstəqil feodal dövlətlər, xanlıqlar yarandı. Mir Mehdi xan Qacarın əsasını qoyduğu İrəvan xanlığı Azərbaycanın şimal-qərbində keçmiş Çuxursət bəylər bəyliyinin böyük bir hissəsini əhatə edirdi. 19-cu əsrin əvvəlindən başlayaraq Qafqazı işğal eləməyi qarşısına məqsəd qoymuş Çar Rusiyası
Azərbaycan torpaqları uğrunda müharibələrə başladı. 1801-ci ildən başlayaraq aparılan 26 illik müharibədən sonra 1827-ci ilin avqustunda Naxçıvan xanlığı, həmin il oktyabr ayının birində isə İrəvan xanlığı Çar Rusiyası tərəfindən işğal olundu. ...1826-1828-ci illər müharibəsi gedişində İrandan Cənubi Qafqaza 18 min erməni ailəsi köçürülmüşdü. Sonrakı 2 ildə İrəvana və Qarabağa İrandan daha 40 min, Türkiyədən isə 84 min erməni köçürüldü. 1828-ci ildə İrəvan və Naxçıvan xanlıqlarının ərazisində qondarma erməni vilayətinin yaradılması Çar Rusiyasının gələcək planlarından xəbər verirdi. 1840-cı ildə erməni vilayəti ləğv edildi və Şimali Azərbaycan xanlıqlarına məxsus ərazidə 7 quberniya yaradıldı. Şavrov həmin dövrdə Rusiyanın Zaqafqaziyadakı müstəmləkəçilik siyasəti haqqında yazırdı. Biz müstəmləkəçilik fəaliyyətimizə Zaqafqaziyada rusların deyil, bizə yad olan xalqların yerləşdirilməsindən başladıq. 1826-28-ci illər müharibəsinin qurtulmasından sonrakı 2 il ərzində 1828-ci ildən 1830-cu ilədək Zaqafqaziyaya 40 min İran və 84 min Türkiyə erməniləri köçürülmüş və onları Yelizavetpol və İran quberniyalarının ən yaxşı dövlət torpaqlarında yerləşdirmişdi ki, orada erməni əhalisi cüzi idi. Köçürülən ermənilər əsasən Yelizavetpol quberniyasının dağlıq hissəsi və Göyçə gölünün qərb sahilində məskunlaşdırılırdı. 1877-1878-ci illər Rusiya-Türkiyə müharibəsindən sonra ermənilərin qərbi Azərbaycan torpaqlarına axını yenidən gücləndi və daha 400 minə yaxın erməni köçüb gəldi. Yeni yurd yerlərində məskunlaşan ermənilər az keçmədi ki, dənizdən dənizə böyük Ermənistan xülyasına düşdülər. 1890-cı ildə Tiflisdə Daşnak Sütun Təşkilatının yaradılması ilə erməni millətçiləri bütün Qafqaz ərazisində azərbaycanlı əhaliyə qarşı kütləvi qırğın əməliyyatlarına başladı. Bu qanlı hadisələr 1905-1907-ci illərdə xüsusilə qabardı. Həmin illərdə İrəvanda, Zəngəzurda, Qarabağda və digər bölgələrdə minlərlə azərbaycanlı qətlə yetirildi. 1918-ci il may ayının 27-sində Zaqafqaziya Seyminin buraxılması ilə Gürcüstan, Azərbaycan və Ermənistan öz müstəqilliklərini elan elədilər. Birinci Dünya Müharibəsinin qalibləri isə həmin vaxt bu regionda yeni sərhədləri cızmaqla məşğul idilər. Bolşevizmin yayılmasının qarşısını almaq üçün müstəqil Qafqaz Respublikalarının mövcudluğunu zəruri hesab edən qərb dövlətləri yalnız İrəvanın ermənilərə paytaxt olaraq veriləcəyi təqdirdə Azərbaycan Xalq Cümhuriyyətini tanıyacaqlarını bildirdilər. Müstəqilliyini qorumaq və dünya ölkələri tərəfindən tanınmaq üçün Azərbaycan güzəştə getməyə məcbur oldu. Bu, Qərbi Azərbaycan ərazisində yaşayan 100 minlərlə azərbaycanlının faciəsinə səbəb oldu. 1905-7-ci və 1918-20-ci illərdə Zaqafqaziyada baş vermiş iki qırğın zamanı 2 milyona yaxın azərbaycanlı ermənilər tərəfindən qətlə yetirildi. Öz ev eşiyindən zorla qovuldu. 1920-ci ildə Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra Sovet Rusiyası Azərbaycanın ümumi sahəsi 27,4 min kvadrat kilometr olan Zəngəzur, Dərələyəz, Göyçə və Dilican bölgələrini ərazisi kiçik olan Ermənistana bağışladı. Borçalı isə Gürcüstan ərazisinə birləşdirildi. Bütün çətinliklərə baxmayaraq 1918-20-ci illərdə Qərbi Azərbaycanı tərk eləmiş azərbaycanlılar öz doğma yurtlarına geri dönməyə başladılar. Azərbaycanlı əhalinin kütləvi surətdə geri qayıtması Ermənistan rəhbərliyini ciddi narahat eləməyə başlamışdı. Ermənistan hökumətinin müqavimətinə, orada hökm sürən aclıq və səfalətə baxmayaraq, artıq 1922-ci ildə 100 min qaçqın öz doğma yurtlarına qayıtmışdı. Bəzi bölgələrdə onların əvvəllər yaşadıkları kəndlərin çoxunda Türkiyədən gəlmiş ermənilərin yerləşdirildiyindən qayıdan qaçqınlar ya öz yurtlarını yenidən tərk eləməyə ya da ermənilərlə birgə yaşamağa məcbur olurdular.
Nəticədə Ermənistan ərazisində 80-dən artıq ermənilərlə qarışıq yaşayış məskənləri yarandı. 1926-cı ilin siyahıya alınması zamanı Ermənistanda 743573 erməni, 84717 türk yaşadığı qeyd olunur. 1939-cu ildə isə 1062000 erməni, 130800 türk qeydə alınmışdı. Türklərin ermənilərə nisbətən yüksək təbii artımı Ermənistan hökumətini narahat edirdi. 1937-ci ilin payızında Ermənistanda güclənən repressiyalar dalğasının fonunda azərbaycanlılar daha ağır zərbə aldılar. Mikayanın rejissorluğu ilə keçirilən təmizlənmə prosesində 1937-ci ilin payızında və 1938-ci ilin yazında Vedibasar, Zəngibasar, Qəmərli, Üç Kilsə, Sərdarabad və Ağbaba rayonlarının Türkiyə ilə həmsərhəd kəndlərində yaşayan 10 minlərlə azərbaycanlı Qazaxıstana sürgün edildi. Bütün bunlara baxmayaraq, ən münbit torpaqlar hesab edilən Ermənistanın Türkiyə və İran sərhədlərində, eləcə də İrəvan şəhərinin ətraf rayonlarında hələ də azərbaycanlılar əksəriyyət təşkil edirdilər. Ermənistan rəhbərlərinin qarşısında duran başlıca vəzifə azərbaycanlıları həmin ərazidən köçürməyə nail olmaqdan ibarət idi. Bunun üçün isə Moskvanın razılığı alınmalı idi. İlk növbədə həssas bir məsələnin, xaricdə yaşayan ermənilərin Ermənistanda yaşamaq arzusunu və onları yerləşdirmək üçün Ermənistan ərazisinin azlıq elədiyini Stalinin nəzərinə çatdırmaq lazım idi. Xaricdən ermənilərin Ermənistana köçürülməsi üçün müraciət eləmək fürsətini onlar ilk dəfə 1943-cü ildə Tehran konfransı zamanı əldə elədilər. Konfransın gedişində erməni diasporunun nümayəndələri SSR-i Xarici İşlər Xalq Komissarı Vyacheslav Molotovla əlaqə yaratdılar və ermənilərin xaricdən Ermənistana köçürülməsi üçün Sovet rəhbərliyinin razılığını xahiş elədilər. Ancaq bu müraciət cavabsız qaldı və məsələyə erməni kilsəsi qarışmalı oldu. Sovet İttifaqının Almaniya üzərində qələbəsindən cəmi 20 gün əvvəl 1945-ci il aprel ayının 19-unda erməni arxiyepiskopu Gevorg Çörəkçiyan SSR Xalq Komissarları Soveti yanında dini işlər üzrə şuranın sədri Polyanskinin müşayiəti ilə Yosif Stalinin qəbuluna gedirdi. Bir neçə uğursuz cəhddən sonra Gevorg Çörəkçiyan nəhayət bu görüşə razılıq ala bilmişdi. Rəsmi olaraq Stalinlə görüşün reqlamentində Eçmiədzin kilsəsinin bəzi səlahiyyətlərinə rəsmi statusun verilməsi olsa da, bunun arxasında bütün Qafqaz regionu üçün, xüsusən də orada yaşayan azərbaycanlılar üçün gələcək faciələrin əsasını qoyacaq bir məsələnin müzakirəsi dayanırdı. Sovet İttifaqının ermənilərin xeyrinə Türkiyəyə torpaq iddiası və xaricdə yaşayan ermənilərin Sovet Ermənistanına repatriasiyası. Bu məsələlərdə Sovet hökuməti əsas müttəfiq kimi erməni kilsəsini görürdü. Sonralar bütün ermənilərin 6-cı katolikosu seçilən Gevorg Çörəkçiyan həmin görüş haqqında xatirələrində yazırdı. Mən özümü ələ alıb Stalinə dedim. Erməni kilisəsinin arxivlərində şahların, sultanların, çarların və başqa yüksək məqam sahiblərinin imzaladığı fərmanlar və əmirlər var. Onları biz göz bəbəyi kimi qoruyuruq. Yaxşı olardı ki, bu imzalar içərisində sizin erməni kilisəsinə və erməni xalqına xüsusi diqqətinizin təsdiqi olan imzanız da olardı. Bir neçə aydan sonra SSR Xalq Komissarları Sovetinin sədri Stalin, Gevorg Çörəkçiyanın bu arzusunu yerinə yetirdi. Belə bir qərar 1945-ci il noyabr ayının 21-də imzalandı. Bu, xaricdən ermənilərin Sovet Ermənistanına qaytarılması tədbirləri haqqında SSR Xalq Komissarları Sovetinin 2947 nömrəli qərarı idi. Nüsxələri Ermənistanın dövlət arxivində və Eşmiyədzin kilsəsinin arxivində saxlanan və Qərbi Azərbaycan ərazisində yaşayan azərbaycanlıların taliyində birbaşa rol oynamış bu sənəddə, xaricdə yaşayan ermənilərin qayıdışını təşkil eləmək üçün Ermənistan SSR Xalq Komissarları Sovetində göstəriş verilir, gəlmə ermənilərin məskunlaşdırılması üçün bir çox güzəştlər və yardımlar nəzərdə tutulurdu. ...1828-1920-ci illər ərzində
1 milyon 500 mindən yuxarı erməninin tarixi Azərbaycan torpaqlarına kütləvi köçürülməsini nəzərə almasaq, Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra da köçürülmə prosesi dayanmamışdı. Regiona 1921-25-ci illər ərzində 19.688 nəfər, 1926-36-cı illər ərzində isə 22.595 nəfər erməni köçürülmüşdü. 1946-cı ildə planlaşdırılan bu köçürülmə miqyasına görə istər say etibarı ilə, istərsə də dünyadakı erməniləri əhatə dairəsinə görə ən böyük olmalı idi. İlkin dövr üçün ərizə ilə müraciət eləmiş 360 min erməninin köçürülməsi nəzərdə tutulmuşdu. ...1946-cı ildən başlayaraq xaricdə yaşayan ermənilərin ilk dəstələri Ermənistana gəlməyə başladı. Sovet təbliğat maşını və erməni kilsəsi təşviqat işini elə qurmuşdu ki, müxtəlif ölkələrdə yaşayan erməni koloniyaları tezliklə SSR-yə köçməyə can atır, SSR-nin bu ölkələrdəki səfirliklərinə kütləvi müraciətlərin ardı arası kəsilmirdi. Xarici İşlər Xalq Komissarının müavini, Stalin siyasi represiya aparatının ən qaranlıq fiqurlarından biri Vladimir Dekanozovun imzaladığı və sizə ilk dəfə təqdim elədiyimiz başqa bir sənəddə SSR-nin Amerika Birləşmiş Ştatları, Fransa və Türkiyədəki səfirliklərinə, Misir və İraqdakı nümayəndəliklərinə göndərilmiş məxfi qrifli məktubda da maraqlı məqamlar yer alıb. Məlumunuz olsun ki, Ermənistan SSR hökuməti bu il Bolqarıstan, Rumıniya, Yunanıstan, Suriya, Livan və qismən də İrandan ermənilərin ilk dəstəsinin köçürülməsini nəzərdə tutub. Bütün bunları nəzərə alaraq bizim ABŞ, Fransa, Misir, Türkiyə və İraqdakı səfirlik, nümayəndəlik və konsulluqların diqqəti ermənilərin köçürülməsi məsələsində aşağıdakılara yönəldilməlidir. Bu məktubdan sonra 1947-ci ilin may ayında Nyu-Yorkda Ümumdünya Pan-Erməni Konqresi keçirildi. Konqresdə 22 ölkədən 715 nümayəndə iştirak edirdi. Konqresin gündəliyindəki əsas məsələlərdən biri də xaricdə yaşayan ermənilərin Sovet Ermənistanına köçürülməsi işinin təşkili idi. Sovet hökuməti Konqresin işini yaxından izləyirdi. Onun burada maraqlarının əsas müdafiəçiləri nə qədər qəribə görünsə də, erməni kilsəsinin dünyanın müxtəlif yerlərindən gəlmiş nümayəndələri idi. Bu işdə əsas ağırlıq SSR-nin ABŞ-dəki baş konsulu Yakov Lamakinin üzərinə düşürdü. Çünki Sovet İttifaqına köçürülənlərin bütün qeydiyyatı SSR-nin ABŞ-dəki baş konsulluğunda aparılırdı. 1947-ci il noyabr ayının 2-sində Nyu-Yorkdakı Waldorf Astoria mehmanxanasının zalında Birləşmiş Ştatların Erməni Milli Şurası SSR-nin baş konsulu Yakov Lamakin və SSR-i Xarici İşlər Nazirliyi İqtisadiyyat Şöbəsinin müdür müavini Profesor Hamazasp Arutyunyanın şərəfinə banket təşkil elədilər. Bu foto da elə həmin banketdə çəkilib. Bu cədvələ diqqətlə baxsanız, bu banketin səbəbsiz yerə verilmədiyinin şahidi olarsınız. Köçürülmələrin ən intensiv dövrü 1946-1947-ci illərə təsadüf eləyir. Ümumilikdə isə 1946-1949-cu illər ərzində xarici ölkələrdən Ermənistana 89.637 nəfər erməni köçürülmüşdü. Elə Ermənistan SSR rəhbərliyi də bundan çox məharətlə istifadə elədi. Xaricdən köçürülən ermənilərin yerləşdirilməsinin çətin olduğunu bəhanə eləyərək, Ermənistan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Qriqori Arutinov vəziyyətdən yeganə çıxış yolunu Ermənistandan 100 min əhalinin Azərbaycanda yerləşdirilməsində görürdü. 1947-ci il dekabrın 23-də SSR Nazirlər Soveti Ermənistan SSR-dən kolxozçuların və başqa əhalinin Azərbaycan SSR-in Kür-Araz ovalığına köçürülməsi haqqında 4083 nömrəli qərar qəbul edir. Qərarda göstərilirdi ki, 1948-1950-ci illərdə könüllülük prinsipi əsasında Ermənistan SSR-də yaşayan
100 min kolxozçu və digər azərbaycanlı əhali Azərbaycan SSR-in Kür Araz ovalığına köçürülsün. 1948-ci ildə 10 min, 1949-cu ildə 40 min və 1950-ci ildə 50 min nəfərin köçürülməsi nəzərdə tutulmuşdu. 1948-ci ilin aprel-may aylarında öz doğma yurtlarından köçürülənlərin ilk dəstələri Azərbaycana gəldi. Yuxarıların sifarişi ilə bu deportasiyaya könüllülük görkəmi vermək üçün yerlərdə hətta təmtəraqlı qarşılanma mərasimləri belə təşkil olunmuşdu. Ancaq bu insanların günlərlə yol gəldiyi yük vaqonları, üzlərindəki əzab və kədər tamam başqa məqamlardan xəbər verildi. Sadəcə müqayisə edin, xaricdən özgə torpaqlarına köçürülən ermənilər və öz doğma yurtlarından deportasiya olunan azərbaycanlılar. Bəzən cəmiyyət arasında belə bir fikir formalaşdırmağa çalışırlar ki, güya bu qərar Mir Cəfər Bağırov üçün gözlənilməz olub və hətta onun belə bir qərarın hazırlanmasından xəbəri olmayıb. Doğrudan da həmin qərar imzalanan vaxt Azərbaycan Komünist Bolşevik Partiyası Mərkəzi Komitəsinin katibi Bakıda deyildi. Həmin vaxt o Qara Dəniz sahillərində istirahətdəymiş. O dövrün sənədlərində bu qərar haqqında ilk məlumatın ona Nazirlər Sovetinin sədri Teymur Quliyev və Azərbaycan KPMK-nın ikinci katibi Həsən Seyidov tərəfindən verildiyi göstərilir. Ancaq Azərbaycan Respublikası Dövlət Arxivində saxlanılan başqa bir sənəd bu fikrin tamamilə yanlış olduğunu göstərir. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Mir Cəfər Bağırov və Ermənistan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Qriqori Aritonovun 1947-ci il dekabrın 3-də Yosif Stalinə birgə müraciətinin mətnində Ermənistanda yaşayan azərbaycanlı əhalidən 130 min nəfərin pambıqçılığın inkişaf etdirilməsi üçün Azərbaycan SSR-in Kür Araz ovalığına köçürülməsi təklif olunur. Əslində isə səbəb bu deyildi. Əsl səbəb sonrakı bənddə açıqlanırdı. Azərbaycanlı əhalinin Ermənistandan Azərbaycana köçürülməsi, xaricdən vətənə köçən ermənilərin qəbulu və yerləşdirilməsi şərtlərini də xeyli asanlaşdırmış olardı. Azərbaycanlı əhalinin köçürülməsi nəticəsində boşalmış torpaqlar və yaşayış yerləri xaricdən köçüb gəlmiş erməni kəndlilərinin yerləşdirilməsi üçün istifadə oluna bilər. Ancaq 1946-1947-ci illərdə xarici ölkələrdən köçürülmüş ermənilərin əksəriyyəti kəndlərə getməkdən imtina edərək ya şəhərlərdə yerləşdirilmişdi, ya da köçərək SSR-nin başqa regionlarına getmişdilər. Nəticədə Ermənistan ərazisində azərbaycanlılardan təmizlənmiş kəndlərin çoxu boş qalmışdı. Kür Araz ovalığına köçürülmüş azərbaycanlılar isə yaşayış yeri ilə təmin olunmadıqlarından kolxozların təsərrüfat binalarında, yerli sakinlərin evlərində və hətta yeraltı daxmalarda yaşamağa məcbur olurdular. 1949-cu ilin yazında Kür çayının səviyyəsinin qalxması nəticəsində Salyan, Yevlax ərazisində məskunlaşmış köçkün ailələrdən 16 uşaq su altında qalaraq boğulub öldü. 1953-cü ildə Stalinin ölümündən sonra Azərbaycana köçürülmüş əhalinin bir qismi geriyə, öz atababa yurtlarına qayıtmağa başladılar. Bu qayıdışın kütləvi hal alacağından təşvişə düşən Ermənistan SSR rəhbərləri buna qəti etirazlarını bildirirdilər. 1953-cü il oktyabrın 30-da Ermənistanın kənd təsərrüfatı naziri Qazaryanın imzası ilə rayon icraiyyə komitələrinin sədrlərinə məktub göndərildi. Bəzi rayonların kolxoz sədrləri məlumat verirlər ki, Azərbaycana köçürülmüş kolxozçuların bir hissəsi geriyə qayıdıb və yenidən onların kolxoza qəbul edilməsini xahiş edirlər. Bildiririk ki, bu kolxozçular arasında izahat təbliğat işləri aparmaq lazımdır ki, onlar yenidən geriyə Azərbaycana qayıtsınlar. 1954-cü ilin aprelində Azərbaycan SSR Kənd Təsərrüfatı Nazirliyinin nümayəndə heyəti Ermənistan SSR-in azərbaycanlılar yaşayan rayonlarını gəzərək onların geri qayıtması səbəblərini araşdırdılar. Onlar öz məlumatlarında göstərirdilər ki, geri qayıtmanın başlıca səbəbi
Kür-Araz ovalığında köçürülənlər üçün lazımi şəraitin olmaması, Ermənistanın dağ rayonlarından köçürülən azərbaycanlıların bu yerlərin iqliminə alışa bilməməsidir. Onların məlumatına görə 1954-cü ilin aprelinə qədər 1155 təsərrüfat geriyə, özlərinin əvvəlki yerlərinə qayıdıb. Komissiyanın hazırladığı arayışda geriyə qayıtmanın qarşısını almaq üçün bir sıra təkliflər irəli sürülürdü. Bu təkliflər sırasında Azərbaycan SSR-in Kür-Araz ovalığında onlar üçün əlverişli şərait yaradılması, Ermənistan SSR-ə dönənləri orada yenidən məskunlaşmağa qoymamaq, özləri üçün yeni evlər tikməyə, həyətyanı təsərrüfat yaratmağa icazə verməmək təklif olunurdu. 1954-cü ilin mayında və sentyabrında azərbaycanlı əhalinin köçürüldüyü rayonların icraiyyə komitələrinin sədrlərinə və rayon partiya komitələri katiblərinə Respublika partiya və hökumət rəhbərlərinin imzası ilə göndərilmiş məktubda həmin rayonlara köçürülənlərin Azərbaycan SSR-in başqa rayonlarına getməsinin və Ermənistan SSR-ə geri qayıtmasının tezliklə qarşısını almaq tapşırılırdı. ...1962-ci ildən başlayaraq Ermənistan SSR ərazisinə xarici ölkələrdə yaşayan ermənilərin yeni kütləvi köçü başladı və bu 1982-ci ilə qədər davam elədi. Bu illər ərzində Ermənistan SSR-ə İran, Suriya, Misir, Türkiyə, Kipr, Livan, İraq, Yunanıstan, ABŞ, Fransa, Argentina, İsrail və digər ölkələrdən 31.920 erməni köçürüldü. Bütün bunlar Ermənistanda millətçilik dalğasının qızışmasına təkan verdi. Bu hərəkata gizli surətdə Ermənistanın Komünist Partiyası Mərkəzi Komitəsinin o zamanki birinci katibi Zarobyan, ikinci katibi Bağdasaryan, Elmlər Akademiyasının prezidenti Hambar Sumyan rəhbərliyi edirdilər. 1964-cü ildə Ermənistanın rəsmi dairələri Moskvanın razılığı ilə uydurma erməni soyqırımının 50 illiyinin qeyd edilməsi haqqında qərar qəbul elədilər. SSR hökumətinin xeyir duası və ayırdığı vəsaitlə qədim Azərbaycan şəhəri İrəvanda uydurma soyqırım qurbanlarının xatirəsinə abidə ucaldıldı. Abidənin açılışını isə Ermənistanın birinci katibi Anton Kaçinyan özü elədi. Yeri gəlmişkən, məhz Anton Kaçinyanın Ermənistana rəhbərliyi illərində Azərbaycan yer-yurd adlarının kütləvi olaraq dəyişdirilməsinə başlandı. Ancaq bu da son deyildi. 1967-ci ildə Ermənistan hökuməti Azərbaycanın Gədəbəy rayonundakı Tağlar kəndinin ərazisinin Ermənistanın Şəmşəddil rayonuna birləşdirilməsi haqqında tələb irəli sürdü. Moskvanın təzyiqi və tapşırığı ilə mübahisəli ərazinin araşdırılması və Ermənistan SSR-in xeyrinə həll edilməsi üçün 1968-ci il noyabr ayının 26-sında Azərbaycan KPMK siyasi bürosu xüsusi qərar da qəbul eləmişdi. Bircə qalırdı bu qərarın icrası. Lakin 1969-cu il iyulun 14-də Heydər Əliyevin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilməsi ermənilərin torpaq iddialarını gözlərində qoydu. Gədəbəy rayonunda bir qisim torpaq, orada bir Tağlar kəndi vardı, mənim xatirimdədir. Sonra Qazax rayonundan orada bir neçə torpaqlarıdır. Qubadlı rayonundanıdır, Laçın rayonundanıdır. Onları iddia edirdilər. Və təəssüflər olsun ki, Azərbaycanın o vaxtki rəhbərləri də bundan razılaşmışdılar. Protokol da imzalanmışdı. Bu məsələ ilə bağlı ümummilli liderin Dilican rayonu ərazisində Ermənistan KPMK-nın birinci katibi ilə 3 saatlik təkbətək görüşündən Kaçinyan çox məyus ayrılmışdı. Həmin dövrdə Ermənistan SSR Ali Soveti rəyasət heyətinin sədr müavini vəzifəsində çalışan Həbib Həsənov o günləri belə xatırlayırdı. Kaçinyan Heydər Əliyevlə görüşü barədə çox qısa məlumat verdi. Yerdən bir neçə nəfər Azərbaycan SSR Ali Soveti rəyasət heyətinin 7 may 1969-cu il tarixli qərarının icrasına nə vaxt başlanacağı barədə suallar verərkən o bildirdi ki, Ermənistanı və erməniləri sevən hər birinizdən xahiş edirəm ki, nə qədər Heydər Əliyev adlı adam var, heç bir sərhəd məsələsi və mübahisəli torpaq ərazisi iddiası qaldırmayın.
Bunu bir dəfəlik yaddan çıxarın. Elə bil ermənilərin üstünə qaynar su töküldü. Hamı sual dolu baxışlarla bir-birinə baxdı. Koçinyan dilxor bir qədər də əsəbi halda iclası yekunlaşdırdı. Bir neçə gün idi ki, mən işləyirdim, bu məsələni gətirdilər, mənim qarşıma çıxartdılar. Və mən isə dedim ki, və Moskvadan da çox böyük təzik edirdilər ki, qərar qəbul olunub, icrasına tez eləyin, sərəncam verin. Dedim, bilirsiniz, qərar mayda qəbul olunubdur. Hər iyul ayına qədər icra olunmayıbsa, imkan verin, mən bunu bir araşdırım. Araşdırandan sonra şübhəsiz ki, mən gördüm ki, mən buna razılıq verə bilmərəm. Mən buna razılıq vermədim. Bu əhvalat Ermənistanda yaşayan azərbaycanlı əhali arasında böyük ruh yüksəkliyi yaratdı. Onlar inanırdılar ki, Heydər Əliyevin simasında özlərinə güclü arxa dayaq tapıblar. Sonrakı illərdə də hadisələrin gedişi bu insanların yanılmadığını sübut elədi. Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəlməsi ilə Ermənistanda yaşayan azərbaycanlılara qarşı aparılan açıq ayrı-seçkilik, təzyiq və təhdidlər nisbətən aradan qalxdı. Bu da səbəbsiz deyildi. Ermənistan SSR-ə müxtəlif illərdə səfərləri zamanı Azərbaycan rəhbəri bu ərazidə yaşayan azərbaycanlı əhalinin problemlərini, qayğılarını daim diqqət mərkəzində saxladığını və bu torpaqların əsl sahiblərinin onlar olduğunu incə bir siyasətlə Ermənistan rəhbərliyinə çatdıra bilmişdi. Ancaq Sovet təbliğat maşınının və bu işdə onun əsas müttəfiqləri olan erməni diasporu və erməni kilsəsinin təşviqatı hesabına aldadılıb Ermənistana köçürülən ermənilər üçün bu torpaqlar heç vaxt itirilmiş vətənin, böyük Ermənistanın bərpa olunmuş parçası olmadı. Köçüb gələn ermənilər bu torpaqlarda özlərini həmişə yad hiss edirdilər. Təsadüfi deyil ki, SSRİ Daxili İşlər Naziri Nikolay Şolokovun 1974-cü il mart ayının 12-sində Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin siyasi bürosundakı məruzəsi də Sovet İttifaqında yaşayan ermənilərin emiqrasiyaya ən çox meyilli millət olduğunu göstərir. 1973-cü ildə xaricə köçmək üçün ərizə verən Ermənistan SSRİ vətəndaşlarının sayı çoxalıb. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi orqanları ilə birgə erməni əsilli Sovet vətəndaşları arasında emiqrasiya əhval-ruhiyyəsini azaltmağa çalışsa da, hələ də bu kateqoriyadan olan vətəndaşlar arasında xarici ölkələrə köçmək istəyənlərin sayı gün-gündən artır. Bu məruzə edilən vaxt Ermənistan SSR-in əhalisi 2 milyon 740 min nəfər idi. Aradan 47 il keçəndən sonra bu ölkədə rəsmi statistikaya görə 2 milyon 960 min nəfər qeydə alınıb. Əgər onu da nəzərə alsaq ki, bunlardan təxminən 1 milyon nəfərdən çoxu faktiki olaraq bu ölkədə yaşamır, onda necə deyərlər, əlavə şərhə ehtiyac qalmır. 1985-ci ildə Mixail Qarbaçovun SSRİ rəhbəri seçilməsindən sonra keçmiş SSRİ-də və ilk növbədə Ermənistan SSR ərazisində anti-Azərbaycan, anti-Türk təbliğatı daha da güclənməyə başladı. 1985-ci il fevralın 21-də Ermənistan KPMK-nın birinci katibi Karen Dəmirçiyan, Sovi KPMK-nın siyasi bürosuna qondarma erməni soyqırımının 60 illiyi ilə bağlı 24 aprel tarixinin hər il SSR-də anım günü kimi qeyd olunması təklifi ilə müraciət elədi. Siyasi büronun iclasına aparan Mixail Qarbaçov buna razılıq versə də, Heydər Əliyevin, Nikolay Tixonovun və Andrey Gramykonun sərt və prinsipial mövqeyi ilə qarşılaşdı və təklif qəbul olunmadı. Ancaq Mixail Qarbaçovun ətrafına topladığı ermənilər və ermənipərəst qüvvələr çoxdan planlaşdırılan Böyük Ermənistan ideyasını reallaşdırmaq üçün artıq hərəkətə keçmişdilər. Dekabr ayında Daşnak Sütun Partiyasının Afinada keçirilən 22-ci qurultayı Böyük Ermənistan uğrunda mübarizəni genişləndirmək haqqında qərar qəbul eləmişdi. Bu plana uyğun olaraq, qondarma erməni tarixçiləri tərəfindən Qarabağın tarixi saxtalaşdırılaraq erməni torpaqları olması barədə dərsliklər və məqalələr yazılır, qədim Azərbaycan ərazilərinin Ermənistana birləşdirilməsi barədə Moskvaya ardı arası kəsilməyən məktublar göndərilirdi. Erməni millətçiləri üçün niyyətlərinin həyata keçirilməsi yolunda indi bircə maniyə qalırdı. SSRİ Nazirlər Soveti sədrinin birinci müavini, Sovi KP siyasi bürosunun yeganə Azərbaycanlı üzvü olan Heydər Əliyev.
Erməni separatçıları və onların Kremldəki havadarları Azərbaycan KPMK-nın birinci katibi işlədiyi dövrlərdən onun bu məsələyə sərt və kəskin münasibətindən xəbərdar idilər. 1987-ci ildə Mikhail Qorbaçovun Azərbaycan xalqına münasibətdə yürütdüyü siyasətə etiraz olaraq Heydər Əliyevin tutduğu vəzifədən istifa verməsindən sonra onların əl-qolu açıldı. ...1988-ci il fevralın 20-sində Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin yalnız erməni deputatlarının iştirakı ilə keçirilən növbədən kənar sessiyası vilayətin Azərbaycanın tərkibindən çıxarılıb, Ermənistanın inzibati ərazi bölgüsünə daxil edilməsi haqqında qərar qəbul elədi. Azərbaycan SSR Ali Soveti Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin konstitusiya zidd qərarını rədd elədikdən sonra Ermənistanın millətçi rəhbərləri Daşnak Sütun Partiyasının Türksüz Ermənistan proqramını həyata keçirməyə başladılar. 1988-ci il fevralın 19-undan etibarən İrəvanda kütləvi mitinglər başladı. Miting iştirakçıları Ermənistanı türklərdən təmizləməli, Ermənistan yalnız ermənilər üçündür kimi şüarlar irəli sürürdülər. Erməni millətçiləri üçün Ermənistanda ən münbit rayonlarda yaşayan 200 mindən artıq azərbaycanlını oradan çıxarmaq, Qarabağ məsələsini həll eləmək qədər vacib idi. Azərbaycan rəhbərliyinin hadisələri düzgün qiymətləndirə bilməməsinə baxmayaraq, Qərbi Azərbaycanda yaşayan azərbaycanlılar onları gözləyən real təhlükəni hiss eləyirdilər. 88-ci ilin yayından başlayaraq, azərbaycanlıların kompakt yaşadığı rayonlarda Ermənistanın ərazi iddialarına qarşı etiraz mitingləri başladı. Ancaq yenə də arxasızlıq və Azərbaycan hökumətindən dəstəyin olmaması ermənilərin əl-qolunu açdı. Etirazçılara qarşı repressiyalara başlandı. Ermənistan hakimiyyəti azərbaycanlıların təhlükəsizliyinin qorunmasına zəmanət vermədən onların arasında qorxu və vahimə yaradaraq azərbaycanlıları tarixi vətənlərindən deportasiya eləməyə başladı. Və bu deportasiya da faciəsiz ötüşmədi. Qukark rayonunda baş verən qanlı hadisələr nəticəsində 70 nəfər öldürüldü. Onlardan 21-i qadın, 6-sı uşaq idi. Bu təmizləmə əməliyyatları nəticəsində 200 mindən artıq azərbaycanlı öz doğma yurtlarından qovuldu. 216 nəfər qətlə yetirildi. 1991-ci ilin yayında Qərbi Zəngəzurda azərbaycanlılar yaşayan sonuncu kənddən, Mehri rayonunun Nüvədi kəndindən soydaşlarımızın qovulmasından sonra Türksüz Ermənistan siyasətinin son mərhələsi həyata keçirildi. Erməni millətçilərinin 160 il ərzində gah Çar Rusiyasının, gah da Sovet hökumətinin dəstəyi ilə gizli işğal siyasəti nəticəsində tarixi türk torpaqlarında yaradılmış Ermənistan monoetnik dövlətə çevrildi. Beləliklə, 1991-ci ilin yayından başlayaraq bu siyasət Azərbaycan ərazisində açıq müharibə şəklində davam etdirildi. 1991-1993-cü illərdə Ermənistan Silahlı Qüvvələri havadarlarının köməyi ilə Azərbaycan ərazisinin 20%-ni, Dağlıq Qarabağı və ona bitişik 7 rayonu, eləcə də Qazax rayonunun 7, Sədərək rayonunun 1 kəndini işğal elədi. 1 milyona yaxın azərbaycanlı öz vətənində məcburi köçkünə çevrildi. Əslində heç nə, nə gec olur, nə də tez. Hər şey öz vaxtında olur. Dahi Konfutsinin bu kəlamında gizlənən həqiqət isə odur ki, zaman ən böyük hakimdir. Ən böyük və ən ədalətli hakim. Sadəcə kifayət edir ki, bu həqiqətin gec və ya tez qalib gələcəyinə inanasan və onun gələcəyi günü səbirsizliklə gözləyəsən və buna hazır olasın. 2020-ci ildə
Sentyabrın 27-sindən noyabrın 9-una qədər düz 44 gün Azərbaycanın şanlı oğulları, şanlı ordumuzun sərkərdəsi Ali Başkomandanın rəhbərliyi altında tarixi və ilahi ədalətin bərpası üçün haqq savaşını zəfərlə müjdələdilər. Müstəqil dövlətimizin sərhədləri bərpa olundu. Ancaq bu, tarixi ədalətin qismən bərpası idi. Çünki qarşıda babalarımızın sərhədlərini qılıncları ilə cızdığı tarixi torpaqlarımız, qədim yurd yerlərimiz Qərbi Azərbaycana qayıdış dayanır.